Rus xalqımızın medeniyetini dünyaya tanıdan qədim el bayramıdır. Ölkəmizin hər bölgəsində olduğu kimi Qusar rayonunda da Novruzun, baharın gəlişi geniş miqyasdə qeyd edilir. Ləzgilər də Novruza həm də yaran su var, yəni yeni gün deyirlər. İlk olarak avtomobillər rayonun geniş küçələrini dolaşan Bahar qızı hamını bayrama dəvət etdi. Rayon mərkəzinin müxtəlif yerlərində el şənlikləri təşkil olundu. Bu bayramda çoxlu kaloritli yeməklər pişirilir. Özünüz bilirsiniz ki, bütün şəkər bura, paxlava hamısı qozla, fındıqla. Bu torpaqda da bunda çox olduğuna görə biz onu daha çox önəm veririk. Rayon ictimaiyyətinin nümayəndələrinin eləcə də qonaqların iştirak etdiyi tədbirdə bayram tonqalı alovlandırıldı. Daha sonra Novruz personajları şənliyə qoşuldular. Qoyun eylə, qozunu qoyun eylə, yuxar bayram konsertin hər yerdə döyün eylə. Bəzədilən meydanda məktəblilərin ərişləri, Novruz adətləri, milli xörəklər, şirniyyatlar, eksponatlar, idmançıların çıxışları, müxtəlif oyunlar nümayiş etdirildi. Şənlikdə ən xoş arzular söylənildi. Can sağ olsun, biraz da bərəkət olsun. Əmin əman olsun dünyada. Bayramımız mübarək olsun. Novruz bayramımız yaxşı keçiririk biz. Dünya salamat olsun, əskərlər sağ salamat bizə qayıtsın. Tədbir konsert proqramı ilə davam etdirildi. Müxtəlif musiqi nömrələri rayon sakinlərinə əsl bayram əhval-ruhiyyəsi bəxş etdi. Emin Vaqifoğlu, Fərqanə Səfər, Space Qusar.